çatdınız xeyr. İlin başa çatmasına lap az qaldı. 2016-cı ildə ilin adamları kim oldu? Azərbaycan üçün ən çox iş görənlər kim idi? Bugün biz 2016-cı ildə bizə ən çox fərəh, gürur hissi yaşadan və Azərbaycanı yaxşıya dəyişən adamları xatırlayacaq. Bunu etməkdə bizə sizin sorğuda göndərdiyiniz adlar bələdçilik edəcək. Beləliklə, 2016-cı ildə ən böyük səs çoxluğu ilə ilin adamı adına layiq aprel şəhidləridir. Aprel müharibəsi dönüş nöqtəsi oldu. O, həm Ermənistana, həm beynəlxalq ictimaiyyətə nümayiş etdirdi ki, işğaldan bəri keçən illər Qarabağı Azərbaycan əskərinin qəlbindən çıxara bilməyib. Qarabağı heç vaxt görməyən 18-19 yaşlı əskərimiz də, təcrübəli polkovnik zabitimiz də vətən torpağı uğrunda həlak olmağa hazırdı. Aprel şəhidləri silaha sarılaraq məhz qəhrəman kimi düşmənlə döyüşərək həlak oldular. Onların hər biri öz adını Azərbaycanın şanlı qəhrəmanlıq salnaməsinə yazdı. Thank you.
Bu ilin növbəti adamı isə 2016-cı ili həbsxanada keçirib. Həçən Avropa İnsan Haqları Məhkəməsinin onun şərtsiz və dərhal azad edilməsi haqda qərarı da var. Lakin həbsdə olsa da, bu şəxs hələ illər öncə dedikləri ilə gündəmə gəlib. Azərbaycanda qısa bir vaxt kəsiyimdə, ümumilli referendum çağırılanda və Azərbaycan üçün taliyə yüklü məsələlər, konstitusiya dəyişikliklər pozuntularla qəbul olunanda, biz hələ 4 il əvvəl həbsə salınan bu şəxsi və onun uzaqgörənliklə dediklərini xatırlamışıq. İlin qəhrəmanı, siyasətçi İlqar Məmmədovdur. Şah Rıza Pəhləvinin rolunu gedir. Azərbaycanda diktatura bir monarxik bir rejim qurur. Bu monarxik rejimin sistemin qarşısında artıq heç bir sivil toplum qurumları, siyasi partiyalar, iqtisadi birliklər dayana bilməyəcək və nəticə etibarilə Azərbaycan böyük fəlakətlərlə üzləşə bilər. Uzun müddətdir ki, biz bu prosesi müşahidə edirik. 2002-ci ildə referendum keçiriləndə İlham Əliyevi Heydər Əliyevin əvəzinə gətirilməsi üçün referendum keçirilmişdi. İndi yeri gəlmişkən onu inkar edirlər, amma yadınızdadırsa o vaxtı konstitusiya dəyişdirildi və başnaziri, bəli, prezident eləmək üçün yol açıldı. Ondan sonra indi də 2013-cü il üçün hakimiyyətin davamlılığın təmin eləmək üçün bu referendum həyata keçirildi və məqsəd hakimiyyətin əbədiliyini təmin eləmək üçündür. Hakimiyyətin əbədiliyi isə şahlıq deməkdir. İlham Əliyev və Şah Rıza Pəhləvi arasında hal-hazırda konkret oxşatma, bənzətmə aparmaq olar və çox güman ki, bu yol İlham Əliyev ki, indi gedir, Azərbaycana böyük-böyük fəlakətlər gətirəcək. İlin adamları siyahısında ikinci yerdə qərarlaşan isə iki gənc tələbədir. Onlar xalqın sərvətinin dağıdılmasına qeyri-adi etiraz üsul seçdilər. Gül bayramı günündə heykəlin üstünə qul bayramı yazdılar. Onların bu etirazı hər ikisinə 10 illik həbs cəzasına başa gəldi. İlin adamları Qiyas İbrahimov və Bayram Məmmədovdur. İlin növbəti adamı isə bu il xaricdə haqqında ən çox danışılan azərbaycanlıdır. Onun həbsə atılması da, beynəlxalq təzyiq altında həbsdən buraxılması da hamımızı təsirləndirdi. Bu, vicdan məhbusu, jurnalist Xədicə İsmayıldır. Sevincəm. Sağ olun. Hər cədəmişdə. Hiç təəssüratların cəmiyyətə, beynəlxalq ictimaiyyətə hiç çözülmədi. Sən həmişə düz deyirsən də, mama. Sən həmişə haqlısan. İlk sözün nədir? İlk sözüm odur ki, yəni həbsxana belə maraqlı təcrübə idi və dəhşətli bir şey deyil. Yəni həbsxanadan qorxub mübarizədən, haqlı bildiyin şeylərdən çəkinmək lazım deyil. Həbsxana yəni təcrübə kimi də adamı zənginləşdirir. Növbəti ilin adamı isə ilkin siyahıda yox idi. Onun adını siz əlavə etdiniz. Mən əminəm ki, onun da bu siyahıda qərarlaşması sosial şəbəkə üzvlərinin əksəriyyətinin ürəyincə olacaq. Bu insan xalqın sərvətini uğurlayan, onun puluna özünə malikanələr tikdirən korrupsioner məmurları işa edib. O bunu qorxu bilmədən tək başına əlindəki kamera ilə edib. İlin qəhrəmanı Mehman Hüseynovdur. Bibi, bu nədir, hara aparsın bu? Kim kəsib həyətdən atıb çölə, kim tikinti gedir xırda xuruş taxlamaqsa, aparıram peşdə yandırmağa. Niyə odunla yandırırsınız? Odunla yandırmasaq olmur. Ona görə ki, qazın kubunu eləyiblər 20 qəpik. Qazı yandıranda pulunu ödəyə bilmirik. Həm işıq ekonomiyadır, həm qaza, yəni pul ekonomiya.
5 nəfər ailəyik. Yoldaşım yoxdur. Oğlum beyinlə qansızmadan xəstədir. İşlədə bilmirəm. Ona görə 147 manat pensiyaya baxırıq. Onca qazı ödəsən bala. Onda biz gəlir çörək yeməyək. Vay vay vay. Və siz bunun gündə eləyirsiniz yoxsa? Hər gün. Bu ərazidə olan belə varlı, kasıb, hamısı bilir ki, mən hər gün iki araba odun aparırım evi yandırmağa. Vay vay vay, vay vay vay. Neçə ildir? 16 il. 16 ildir, 5 ildir yoldaşım xəstə idi, rəhmətə gedib. 10 ildə və özü də oğlum... bura sizə deyim ki, yəni Novxanıdır da, mərkəzi yerdir. Hə, nə dağdır, deyim ki, ora qaz getmir. Novxanıdır, nə olsun, Novxanı da qaz yandırsa, gəlir pul ödəyir. 147 sokağın, manatı sokağın rəhbəri Rövnək Abdullayev bu azınaqcalıq duruma baxıb məncə utanmalıdır. Çünki Rövnək gil bildiyiniz kimi onlar Gürcüstanda ermənilərə pulsuz qaz verir. Bilirəm, bilirəm. Elə bir məlumatsızam. Hər yerdən məlumatım var. Bütün dünya ucuz qaz paylayan sokar Azərbaycan. Öz ölkəsində yalan deyil, bütün yəni vəzifəlilər də, kasıblar da hamısı bilir ki, mən 16 ildir odun daşıyıb yandırıram. İndi də qaz bahalaşıb, indiyəcən çəkdirməmişdim, bu il çəkdirmişəm qazı, indi də qaz bahalaşıb. Ona görə də mən məcburam ki, yenə odun yandım. Beləliklə siz ilin adamlarla tanış oldunuz. Görəsən, gələn il ilin adamı kim olacaq? Bəlkə bu siz olacaqsınız. Bəlkə biz sizin adınızı ilin adamı adına layiq görəcək. Sizin göstərdiyiniz şücaəti alqışlayacaq. Axı Azərbaycanı hamının yaşaması üçün daha yaxşı, daha gözəl, daha ədalətli etmək üçün nə qədər iş görmək olar. Qoy bu işləri görmək sizə nəsib olsun. Qoy 2017-ci il sizin il olsun. Yeni iliniz mübarək.